Qonşu var həkimdir. O zəng elədi ki, bəs bacım qızı avarəm ki, böylərin yanında avarım, ölüblər dedi. Toydan qayıdan ailə qəzaya düşdü. 2 nəfər öldü, 3 nəfər ağır xəsarət aldı. Kürdəmirdə dəhşətli yol qəzası baş verib. Hadisə Ağsu-Kürdəmir İmişli yolunun rayonun Molla kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Vaz 2107 markalı avtomaşın kənd ərazisində hərəkətdə olarkən qarşısında hərəkət edən qoşqulu traktora çırpılıb. Bu zaman avtomobildə olan 5 nəfərdən 2 nəfər dünyasını dəyişib, 3 nəfər isə müxtəlif dərəcəli ağır bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda hadisə yerinə rayonun hüquq mühafizə orqanı əməkdaşları, eyni zamanda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub və hadisənin baş vermə səbəbləri araşdırılır. Qəza zamanı sürücü 37 yaşlı İlkin Hüseynov, 8 yaşlı oğlu Yusif Hüseynov və 66 yaşlı Səmiyə Hüseynova ağır xəsarət alıb. 31 yaşlı Püsalə Hüseynova və oğlu 5 yaşlı Uğur Hüseynov hadisə yerində dünyasını dəyişib. Ölən şəxslərin meyitləri aidiyyəti üzrə təhvil verilib. Qeyd edək ki, qəzada ölən və yaralılar bir ailənin üzvləridir. Qonşu var həkimdir. O zəng elədi ki, bəs bacım qızı avarəm ki, böylərin yanında avarım, ölüblər dedi. Ondan sonra durdum gəldim bura. Bacım qızıdır, oğludur, bir oğlu. O birisini də bilmirəm, ondan xəbərim yoxdur. Xəstəxana aparıblar da bilmirəm onlandı. Buralarını deyir, harısı gəlir, toydan gəlirəm, şadı bilmirəm, xəbərim yoxdur. Traktor burada çıxıb, o şeyə dəyib, o dırmıq yoxdur traktorun arxasında. Ona dəyib, keçəndə olub deyəsəm. Bir ailə qaynanasıdır, qaynıdır sürən. Ondan sonra balalarıdır da. Həm onun uşaqları, həm bunun uşaqları olub deyəsəm içində. Bir ailədirlər də. Traktor gəlib çıxıb qabağına vurub malıya gəlib düşüb bura. Traktor bunlardan qabaqda gelib. O da gözünə işıq düşüb qabaqdan maşının. Gəlib vurub orada, oradan gəlib deyib turbaya deyib. Hamısı mənim balalarımdır. Biri öldü elə yerində. Biri də başı paralar. Mənə ismarış gəldi ki, bir bala gözündən yaxşıdır. Hala dəqiq bilmirəm, o qalmayacaq. Faktla bağlı araşdırma aparılır.